Şəmkir Regional Mədəniyyət İdarəsinin Göygöl rayon MT-sinin Bəhrəmbağ kənd kitabxana filialı 31 mart Azərbaycanlıların soyqırımı günüdür. Bugün 1918-ci ilin 30 mart və 3 aprel tarixi arasında Bakı şəhərində və Bakı qubernasının müxtəlif bölgələrində eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Sayan, Zəngəzur, Qarabağ, Naxçıvan və digər ərazilərində Bakı Soveti və Daşnak erməni silahlı dəstələrin azərbaycanlılara qarşı törətdikləri qırğınlarla bağlıdır. Rəsmi məlumata əsasən soyqırım nəticəsində 12 minə yaxın azərbaycanlı qətlə yetirilmiş, 10 minlərlə insan itkin düşmüşdür. Tarix bu azərbaycanlılara qarşı həyata keçirilmiş soyqırımın lap əvvəldən Rus erməni işbirliyi nəticəsi olub. Sovet dönəmində üstündən sükutla keçən Mart qırğınları 1998-ci ildən etibaren Ulu Öndərimizin Heydər Əliyevin 26 Mart tarixli sərəncamına əsasən hər il Martın 31-i Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur. Tarixi faktlar göstərir ki, 31 Mart əslində 1918-ci 1920-ci illər ərzində zaman-zaman azərbaycanlıların ən müxtəlif bölgələrində həyata keçirilən soyqırımların anım günüdür. 1918-ci ilin 30 mart və 3 aprel tarixli arasında ermənilər və ruslar Azərbaycan türkünü qanına qatan etdilər. Bundan əvvəl və sonra bugün soyqırımlar çox törədilsə də 1918-ci il Martın 31-də baş verən qətl öz miqyasına görə bunlardan hamısından fərqlidir. Qeyd edək ki, hələ Martın 31-nə qədər daha dəqiqi Martın 18-21-də Bakıda dəhşətli hadisələr baş vermişdi. 4 gün ərzində şəhərin müsəlman əhalisini top atəşinə tutulurlar, güllələnir, diri-diri yandırılırdı. Bəzi məlumatlara görə həmin günlərdə çox sayda müsəlman qətlə yetirilmişdi. Qırğın törədilməsinin başlıca səbəb Azərbaycanın müstəqilliyi qarşısını alınması, Bakının mühüm iqtisadi və siyasi əhəmiyyəti ilə bağlıdır. 1998-ci ildən etibarən onu öndərimiz Heydər Əliyevin 26 mart